götürmək araba. İndilərdə gələn xəbərə görə İrəvan və Bakı arasında Zəngəzur barədə yeni razılığa gəlinib. Razılığa görə Ermənistan Azərbaycana Qaragöl ərazilərini güzəşdə gedəcək. Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan bugün keçirdiyi hökumət iclasında bu barədə ətraflı danışıb. Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Bildiyiniz kimi, dünən axşam saatlarında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin telefon söhbəti olub. Danışıqlarda Azərbaycan ilə Ermənistan arasında dövlət sərhədinin müəyyən edilməsi və Zəngəzurda baş verənlər olduğu düşünülürdü. Bu danışıqlardan sonra Ermənistanın Vatikandakı keçmiş səfiri İrəvan və Bakı arasında yeni razılaşmanın imzalanacağı sənədi paylaşıb. İndilərdə Nikol Paşinyan hökumət iclasında bu barədə danışaraq Azərbaycan və Ermənistan arasında imzalanacaq olan yeni sənədi rəsmən təsdiqləyib. O bildirib ki, təxminən 500 Azərbaycan əskəri Ermənistan ərazisindədir. Ermənistan və Azərbaycan sərhədindəki Sünik və Gigarklinikdəki vəziyyət dəyişməz olaraq qalır. Vəziyyət gərgin olaraq qalmaqda davam edir. İndi orada 500-ə yaxın azərbaycanlı var. Azərbaycan ordusunun Zəngəzur istiqamətində geri çəkilməsi və əsirlərdən bir qisminin qaytarılması müqabilində Paşinyan Qazax istiqamətində 7 kəndin qaytarılması ilə bağlı öhdəlik götürüb. O bildirib ki, Azərbaycan tərəfi müqavilə şərtlərini yerinə yetirəcəyi təqdirdə 7 kəndin qaytarılması ilə bağlı sənədə qol çəkəcək. Erməni mənbələri bildirib ki, azərbaycanlılar Kəlbəcərin Ağdavan kəndini azad ediblər. Eyni zamanda Çərəklər kəndi ətrafındakı yüksəklikləri ələ keçiriblər. Ermənilər yazır ki, hal-hazırda azərbaycanlılar Çərəklərin mərkəzində samovar qalayıb çay içirlər. Hərbi bloger Tofiq Şahmuradov isə bildirib ki, şərtləri qoyan bizim prezident İlham Əliyevdir. Diktə edəndə bir mənalı şəkildə Azərbaycan dövlətidir. İstər Qarabağda baş verənlər, istər Zəngəzurda baş verənlər dövlətin planlı ardıcıl hədəfə gedən siyasətinin nəticəsidir. Azərbaycan dövlətinin ardıcıl zərbələri ilə Ermənistan cəmiyyəti 3-4 parçaya ayrılıb, bunu görməmək mümkünsüzdür.